Bugün Azərbaycan Milli Məclisinin 2018-ci il payız sessiyasının sonuncu plenar iclası keçirilib. Bugündən deputatlar tətilə çıxıb. Parlamentin daxili nizamnaməsinə əsasən deputatlar yanvar ayının 1-dən 15-inədək tətilə buraxılır. Dekabrın 29-u şənbə, 30-u isə bazar, dekabrın 31-i dünya azərbaycanlılarının həmrəyliyi gününə təsadüf etdiyindən deputatlar 18 gün tətildə olacaqlar. Real millət vəkillərindən qış tətilini harada keçirəcəklərini soruşub. Tətili Bakıda ailəmlə keçirmə fikrindəyəm və dostları təbrik etmək, dostlardan təbrik qılmaq istəyirəm. Tətildən sonra isə Mingəçevirdə bir neçə gün seçicilərin qəbulunu keçirmə fikrindəyəm. Artıq xəbər etmişəm, həm Mingəçevirin problemlərlə maraqlanmaq, həm insanların qaldırdıqları məsələləri yerində həll etmək. Sonradan isə artıq yaz sessiyasına hazırlıq günlərində duran məsələlərdən biridir. Mən qış tətilini Bakıda keçirəcəyim ailəmlə birlikdə yeni ili qarşılayacaq. Daha sonra da məndən elə dünən jurnalist soruşur. Bilirsiniz ki, mən elm sahəsini də çalışıram. Ona görə alimin həmişə tamamlanmamış işləri çox olur. Ona görə o əsərlərim üzərində mən çalışacağım. Qarşıdan gələn bayramları mən Gəncə şəhərində keçirməyi planlaşdırıram, həm ailəmlə, doğmanla, seçicilərimlə və həmçinin Gəncə şəhərində keçiriləcək tədbirlərdə yaxından iştirak edəcəm. Bununla yanaşı, yanvar ayında planlaşdırılan bir çox tədbirlər var ki, orada da iştirakım gözlənilir. Ümumilikdə isə çalışacağım ki, fevral ayına çox ciddi hazırlaşım və bacardığım qədər bu vaxtı səmərəli keçirəcəm. Böyük ehtimalən Azərbaycanda olacaq. Qış tətili ilə bağlı hələ düşünürəm. Hadisələrin gedişi görək necə olacaq, ona uyğun da hərəkət edəcək. Millət vəkili Səməd Seyidov hazırlaşır artıq üzümüzə gələn yanvar sessiyasına. Ona görə biz bu haqda düşünürük. Harada, necə, təbii ailəmlə bir yerdə, təbii uşaqlarımla 18-ci il mənim üçün çox gözəl bir il oldu, ona görə ki, bir nəvəm də oldu. Ona görə bu nöqtəyi nəzərdən təbii ailəmizdən bir yerdə ancaq yanvar sessiyası gəlir. Ona görə hamınızı bayramınız təbrik edirəm. Mən Bakıda olmayacağım. Mənim övladım Londondadır və həyat yoldaşımla övladıma baş çəkməyə yollanacağım. Sağ olun. Bir daha fürsətdən istifadə edib hamımızın bayramını təbrik edirəm. Adətən yenili də, qış tətilini də mən xeyli hissəsini Bakıda keçirirəm, müəyyən hissəsini isə Şəkidə keçirirəm. Və bu ənənə forması alıb və mənim yadıma gəlmir ki, nə vaxtsa ya yay tətili, ya qış tətilini mən xaricdə keçirirəm. Əsasən həmişə Azərbaycanda keçirirəm. Yayda bir hər rayonda bir-iki gün qalmaq şərti ilə bir turne eləyirəm, sonra daha çox Şəkidə qalmaq variantından istifadə edirəm. Qışda isə daha çox Bakı müəyyən dərəcədə Şəkidə qalma variantından istifadə edirəm. Hər zaman olduğu kimi ailəmlə öz doğma Gəncəmizdə düşünürəm hər bir insan üçün ən yaxşı bayram öz ailəsi ilə, öz doğma evində, öz doğma yurdunda keçirdiyi bir bayramdır. Mən də nənəvi olaraq hər il bayramları, bütün bayramları evimizdə keçirirəm. Bu il də olacaq. Bayram əvvəli, bayram sonrası isə seçicilərimlə görüşəcəm və onlarla birlikdə bu bayramı qeyd eləyəcəm. Bütün fürsətdən istifadə edib hər kəsin də bayramını təbrik edirəm. Mən ümumiyyətcə tək yenilir bütün bayramları. Yalnız ailəmlə Bakıda öz evimizdə qarşılayıram. Heç vaxt olmuyor ki, hansısa bayramda, hansısa bir ölkəyə gedəm ya Bakıdan kənara çıxam. Amma bayram bitəndən sonra, deyək ki, ondan sonra rayonlara getməyə xoşlayıram. Birinci, təbii ki, Ağcabədə gedirəm, Füzuliyə gedirəm, Ağdama gedirəm, yəni Qarabağ rayonlarına, öz cəmatımızla görüşməyə, qohum əqrəbə ilə görüşməyə, seçicilərlə görüşməyə, onlarla da bir yerdə qeyd eləyirəm. Amma əsas bütün bayram, Noruz bayramını da, bu bayramı da, bu tətili də evimizdə ailəmizlə keçirdəcəyik. Çox şüman ki, yarımçıq romanım var, onu işləyəcəm. Bir-iki hekayəm var, onu işləyəcəm. Yəni, fürsətdən istifadə edib işləyəcəm. Yəni, başqa bir yerə getmirəm. Mən yalnız xaricə yayda olur, ailəmdən hansısa bir ölkəyə gedirsəm. Bu olur. Amma qalan bayramlar Bakıda.